Selam dostlar, bugün gördüğünüz kimi buz dövrü oyununu oynayacağız. Bu oyunu da size tövsiye edirəm, çünkü bu oyun da çok maraqlı oyundur. Ancak buralarda pul yığırsan, dinozavr ölçəsi səviyyə 30 olanda açılır. Nə belə bir oyunda da. Çok keşif oyunda, ben tövsiye edirəm size. Sizin de oynamanızı istedim. Oyun açılsaydı bir hayallaşır açıldı. Dostlar biz 363. güne gelmişik. Siz de oynayıp böyle yollara gelebilirsiniz. Benim burada 38 milyon pulum var. 54 tane de fındığım var. 54 tane fındığa hiçbir şey de düşmür. Ona göre de hardan geldi fındık topluyorum. Dostlar burada hardansa girip sen tutursan oradan size ürək verəcək. Sonra dostlar biz bu səviyyənin pullarını toplayandan sonra dinozavr ölkəsinə gedəcəyik. Siz bu oyunun adını soruşsanız eğer, bu oyunun adı Ice Age Village'dir. Yani oynamaq istəsəz yükləyib oynaya bilərsiniz. Həm də bu oyun pulsuzdur. Yani istəsəz yükləyə bilərsiniz. Biz buranı toplayandan sonra gedəcəyik indi dinozavr ölkəsinə. Çünkü dinozavr ölkəsi yaşıl bir yerdədir. Orada dinozavrlar zadar almışam ben. Dostlar siz əgər heyvan, pul ya da fındık kazanmaq istəsiniz. Burada həm karate var, həm də dostlar bu kənarda gördüyünüz yer var. Aa, burada bir şey istəyir. Hə, burada bizə belə xaçey daşı için bir şey verir. Orada o bizim yəni o oyunu o yerdə oynadığımız puldur da elə bil. Bununla bu aldığım indi aldığımız qara pulla orada şey oyuna başlayırıq. Dostlar orada oyuna başlayanda siz istəsəz siz istəmirsiniz orada fırlanır ya heyvan gəlir ya pul gəlir ya da fındıq gəlir də. Yəni oynuyorsunuz, sizin yaxşı oynayıp oynamadığınıza bakıyorum. Ben bir defa burada 1 milyon idi, yoksa 2 milyon idi, böyle pul kazanmıştım. Hani seyirci bezdim burayı pul toplamaktan. Yorucu şeymiş. Ben yoruldum dostlar, siz eğer istesiniz buradaki mende 44 tane de o bir tane dişli canavar var ya, onunla istesiniz test edebilirsiniz. Mende 44 tane var. Görün indi o biri yolda da bu kadardır. Sahib 23 idi, 73 idi. Mən bu kadar 73 ya da 23 milyonluq heyvanı yox edecektim. Her neyse boş verir, mən yoruldum. Keçir o biri yola. Getdik. Allah'a şükür. Mən de bayaqdan da bunu gözlüyordum. Bu tüyo ölçəsidir, yoxsa dinozavr ölçəsidir. Bu ölkə dino dünyasıdır. Oy Allah. Hayatımda hiç böyle şey görmüştüm. Dostlar sizə bayaq buz dövründə olanda demiştim ki bu tez-tez eləyənlə istəsiz eləyə bilərsiniz və mən bu kadar çox olduğuna görə eləyəm. Allah şükür dörtdən eləyəm. Dayı bu kadar da əlin eləyəm. Ama yoruz işte dostlar. Burada dostlar hedeflerden girirsiniz. Sican tutursunuz. Orada sizde ne kadar yol olacak bilmiyorum. Yani siz de oynayabilirsiniz de. Burada hardan ıvır zıvırdan yoksa hedeflerden girirsen orada sanlar yeri var. Oradan girirsen bazı ölçelere yolluyor. Ölçelerden de sıçan tuturuq, sıçandan pul verir. Həm də orada ürəkli bir ağac var. Oradan da bizə ürək verir. Hə dostlar, deyir bu arkadaşlar yeri var. Burada giririk. Belə bir yer çıxacaq. Birinci biz skratdan başlayırıq. Çünki ya da heç başlamırıq. Çünki belə buradan başlasaq çox uzun olacaq. Məncə gedək evimizə.
Dostlar, sizin xətrinizə bir dənə bunu edəcəm. Amma dostlar, burada bu 148 səviyyə idi də, hə? Burada indi bizə 14800 pul verəcək. Çünki səviyyələrə görə pul verirlər. Bunun səviyyəsi önündə 14 var deyə. Ona görə verəcəyi pul da 14000-dən başlayır. Çünki burada hamısına 10000 artırılır. Bu 300 səviyyə, 300 səviyyələri üçün çıxanda 30000-dir orada. Yəni bilirsiniz. Deyir dostlar, bu siçan bu dünya işarəsinin yanındaydı, yəni gördünüz də. İndi biz burada şey edəcəyik. Ürəyi tutduq və gedirik öz evimizə. Hara gedirik? Hə, deyə buradan. Və getdik. Dostlar, bu oyunu həqiqətən də sizə tövsiyə edirəm. Çünki bu oyun da çox maraqlıdır. Yəni, istəsəniz üçlüyüb oynaya bilərsiniz. Dostlar, həm də onu sizə söyləyim ki, Dino dünyasında pul çox gec gəlir. 24 saatdan bir gəlir deyəsən, ya da 12 saatdan bir. Gedək indi öz ölkəmizə. Burada bir şey lazımdır. Onlara baxaq, gedək. Artıq. Gedək bir öz ölkəmizdə gəlir. Dostlar, həm o Dino dünyasında 24 ya da 12 saatdan bir pul yığılır. Amma buz dövrü ölkəsində isə hər dəqiqədən bir yığılır. Bir saat indi baxmısan, sonra bir saatdan sonra baxırsan ki, pul dolub. Yəni yığmalısınız tez-tez. Pulu yığmasaz, yəni heyvanları heç bir alamazsınız. Yəni ala bilərsiniz, amma gec-gec alarsınız da. Yəni pul verməyi də indi yaxşıdır. Amma əsliyyətdə belə pul verməzik. Dostlar, mən indi sizlərə bu gördüyünüz 4 dənə yumurta olan yeri oynayacaq. Gəlin, Sidin yumurtası oynayacaq. Bir ödəyərək oynayacaq. O, bayaq topladığımızı qızıldan istəyir bu bizdən. Burada bizdən köpük toplamağımızı istəyir. Yəni, siz o bənövşəyi başlara dəyməməlisiniz. Bir də ki, bozbaş çıxır. Oradan bozbaşa da dəyməməlisiniz. Çünki onlar, bozbaşlar adamın üstünə gəlir. Bunlar gəlsin dostlaya bir yəni. Axırda dostlar, bu sit var ya, bu yumurtasını qız. Dostlar, bu de o göybaşı deyirdim mən. Sanki bozbaş demişdim. Dostlar, gördüyünüz kimi yumurtanı tutdu və deyir bizə təbriklər. Görün, nə hədiyə qazanacaq. Skorunuz 1627-dir. Ay, daha sevinmişdim. Sevindim mən də. Elə bildim milyonluq satdıq gedir. 99000 nə puldur. Bir də Kung-Fu Skrat ödəyək. Oynayaq. Gülməli işgədir. Səbəşdəyəm. Bunun 3 tane de varmış. Ben buna bu fikri vermemiştim. Oy, ikisini bir yerde öldürdüm. Hiç öldürdüm. Dostlar, bu Kung Fu Skrat'ta bunu oynasa siz ben o şeye başlara dokunmamalısınız yine. Göyleri öldürmezsiniz ama ayda canınız yetti. Dostlar, siz nə qədər çalışırsınız, qırmızı başlara dəymin, çünki burada canı aparır onlar. İnşallah yaxşı edə bilər. O birisi bizə heç bir pul verir. Ooo, skorumuz 16000-dir. Mən sonu görmədim. Eləm bir fındıra. Oy, 990000. Yenə də yaxşıdır da. Haydi, oyun bağlandı. Yəni, Kung-Fu Skrat bağlandı. Hər neyse dostlar. Pulları biz tez-tez yığmalıyıq. Çünki bu pulları tez-tez yığmalıyıq. Çünki bizə pul daha çox verir. Dostlar, fikir verdiniz. Məndə bayaq pulum 39 milyonu idi. İndi 42 milyondur.
Her neyse dostlar. Ben buradaçıların diye sen hamsını almışım ben. Ha bunları almışım, bunları da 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 almışım. Ha bunları da almışım, yine de bunları da almışım. Bunları da almışım. Gördüğünüz için hemen laf biliniz demiştim de. 225 fındık silahımızda bizde 1 fındık yok. 54 fındığımız var hepsi. Aa hamsını almışız ki. Çevir çevir çevir. Tez çevrilseydi şaş. Aa. Burada çok fındık koyuları. Fındık da vermirler hiç yerden. O birisi 165, 70, 150. Ha burada çek istiyor dediysen. Vallahi şaşırmış. Her neyse. Dostlar bugünkü videomuzun da sonuna geldik. Sağ olun, salamat kalın. Ve kanalıma abone olmağı ve like atmağı unutmayın. Sağ olun, salamat kalın.